Hər vaxtınız xeyirli olsun dəyərli dostlar, xoş gördük sizləri. Bu günləri mən sizə Xırdalan şəhərində 3 otaqlı düşmə bir qiymətə ev çəkib təqdim edirəm. Bura giriş hissəsidir, 4 daş kürsüdədir evimiz. Paket qirişadır, yerləşmə yerimi də Xırdalan şəhəri 2 və 9 saylı məktəbdən aşağı, Pajardan aşağı olan küçədə yerləşir. Burada keçək baş hissədən yataq otağından. Bura onun yataq otağıdır. Pəncərələrin qarşısı hamısı açıqdır. Küçəyə baxır. Buradan keçək ikinci yataq otağına. Burada onun ikinci yataq otağıdır. Qiyməti çox münasibdir. Təmiri əladır. Təmirinə sonra ola bilər ki, burada bir-iki yerdə aboyda nə isə cırıq var, uşaqlar, balaca uşaqlar cırır. Hə, onu da bərpa eləmək olar. Burada mətbəx hissəsidir, belə. Burada onun zal hissəsidir. Bax, belə bir zal hissəsidir. Qiymət. Qiymət 49 min manata. 49 min manata bu evə sahib ola bilərsiniz. Sanitar qovşağını da sizə təqdim edeyim. Burada onun sanitar qovşağı, bax belə bir sanitar qovşağı. Bu ev barədə kimin nə sualı varsa bizlə əlaqə saxlasın, bizə zəng etsin. Evdə qalan əşyalardan kondisionerdir, kombidir, mətbəx mebelidir. Əlavə də nə əşya olursa, yəqin ki, ev sahibi tərəfindən deyiləcək, onun əsasında razılaşmaq olar ev sahibinə. Kanalımıza abunə olun, videonu bəyənin. Ev barədə nə sualınız varsa bizlə əlaqə saxlayın. Sağ olun, minnətdarım izlədiyiniz üçün.